Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycanda koronavirus infeksiyasına 321 yeni yoluxma faktı qeyd alınıb. 535 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 8 nəfərin vəfat etdiyi bildirilib. İndiyədək isə ölkədə ümumilikdə 29.633 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 22.082 nəfər müalicə olunaraq sağalıb, 408 nəfər vəfat edib. 7.143 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 98.433, ötən müddət ərzində isə ümumilikdə 676.252 test aparılıb. Ukraynanın paytaxtı Kiyevdə ermənilər 4 azərbaycanlı tələbəyə atəş açıb. Onlardan ikisi yaralanıb. İnsident ötən gün yerli vaxtla 21:30-da qeydə alınıb. Məlumata görə azərbaycanlı tələbələr evə qayıdan zaman Ermənistan qeydiyyat nömrə nişanlı avtomobili binanın həyətində görüblər. Bu zaman maşın sahibi tələbələrin ona diqqət yetirdiyini görüb və mübahisə etməyə başlayıb. Mübahisəyə daha bir erməni qoşulub. Daha sonra isə ermənilərdən biri silahla atəş açıb və hadisə yerindən qaçıblar. İki azərbaycanlı tələbə isə yaralanıb. Hadisə yerinə polis və təcili yardım maşınları çağırılıb. Yaralılar isə xəstəxanaya yerləşdirilib. İyulun 24-də Azərbaycanda Vətən Dəyərlər Platforması adlı yeni ictimai təşkilatın təsis edildiyi bəyan edilib. Təşkilatın təşəbbüs qrupu və təsisçilərinin bugün keçirdiyi iclasda yazıcı, kinodramaturq Eldəniz Quliyev VDP-nin rəhbəri seçilib. VDP-nin təsisçiləri sırasında onlarla tanınmış ziyalı, aktyor, müğənni, ictimai xadim, yazıcı, şair, jurnalist, alim, keçmiş hərbiçi, hüquq müdafiəçisi var. Vətən Dəyərlər Platformasının məramı və fəaliyyət istiqamətlərini əks etdirən bəyanatda isə bu sözlər deyilir. Vətən Dəyərlər Platforması ilk növbədə ümummilli mənafiələri şəxsi maraqlardan uca tutanların, millətini, torpağını bütöv və azad görmək istəyənlərin, Qarabağın azadlığı üçün canından keçməyi özünün alın yazısı sayanların, talançılığı, korrupsiyanı, rüşvətxorluğu və riyakarlığı insan mənəviyyatına vurulan ağır zərbə hesab edib, ona qarşı barışmaz mövqe nümayiş etdirənlərin Azərbaycanın dövlətçilik maraqlarını uca tutaraq, ölkədə hökum sürən kövrək ictimai siyasi sabitliyin həqiqi əminəmanlığa çevrilməsinə səy göstərənlərin, ölkə ictimaiyyətini fəallaşdıraraq onları demokratik mübarizəyə səfərbər edənlərin, ədalətsiz olaraq tənə, təhqir və təqiblərə məruz qalmış, hüquqları pozulmuş vətəndaşlara mənəvi, maddi və hüquqi yardım etmək istəyənlərin, mənəvi və əxlaqi keyfiyyətləri, humanizm prinsiplərini insan ömrünün qiymət meyarı sayanların, azad sözə, azad fikrə və azad seçimə qarşı çıxanlarla mübariz aparanların, indiyə qədər siyasi oyunlarda iştirak etməyən, vətəndaşlıq ləyaqətinə xələl gətirməyən hakimiyyətə yaxud hər hansı bir vəzifə kürsüsünə iddiası olmayanların, qanunun aliliyi və bərabər hüquqlu vətəndaş cəmiyyəti quruculuğu, vətəndaşların hüquq və azadlıqlarının toxunulmazlığına təminat verilməsi uğrunda, Konstitusiyanın verdiyi bütün imkanlardan istifadə edərək sivil üsullarla mücadilə aparanların, siyasi məkana səmimi şəkildə əxlaq, mənəviyyat və ziya gətirməyə cəhd edənlərin demokratik ictimai təşkilatıdır. Amerika Birləşmiş Ştatlarının Bakıdakı səfirliyi iyulun 21-də Los Angeles şəhərində ermənilərin azərbaycanlılara hücumları ilə bağlı açıqlama yayıb. Açıqlamada qeyd olunub ki, ABŞ-ın Bakıdakı və Yerevandakı səfirlikləri dinç toplaşma və etiraz bildirməyin ümumbəşəri prinsiplərinə zidd olan zorakılıq hərəkətlərini pisləyir. Amerika Birləşmiş Ştatları diplomatik obyektləri qorumaq öhdəliyini ciddi qəbul edir və bu səyləri dəstəkləmək üçün yerli hüquq mühafizə orqanları ilə birlikdə çalışır deyə səfirlik bəyan edib. Həmçinin söz və dinç toplaşmaq azadlığının ABŞ Konstitusiyası ilə qorunduğu qeyd olunub. Lakin hüquq mühafizə orqanlarının zorakılıq aktları barədə müvafiq tədbir görəcəyi və bütün nümayişçiləri dinç iştiraka və təmkinli olmağa çağırdıqları bildirilib.
Kür çayında daha bir problem yarandı. Belə ki, Azərbaycanın bəzi rayonlarında içməli suyun verilişində məhdudiyyətlər olacaq. Bu haqda isə Azərsu Açıq Səhmdar Cəmiyyətindən məlumat verilib. Məlumatda bildirilib ki, Kür çayında bulanıqlığın artması ilə əlaqədar Kür su təmizləyici qurğularında suyun emalı müvəqqəti dayandırıldığından Şirvan və Hacıqabul şəhərlərinə, həmçinin Bakının Qaradağ və Binəqədi rayonlarının bəzi ərazilərinə içməli suyun verilməsində müəyyən məhdudiyyətlər tətbiq ediləcək. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.